İşğaldan azad olunan Şuşa şəhərinin xüsusi plan əsasında bərpası onu təkcə Azərbaycanın mədəniyyət mərkəzi deyil, eləcə də regionun və dünyanın mədəniyyət mərkəzlərindən birinə çevirəcək. Bunun üçün ilk növbədə işğaldan azad olunan ərazilərdə bütün məsələlərin planlı şəkildə ən yüksək müasir standartlar nəzərə alınmaqla həyata keçirilməlidir. Bunu Reala Millət vəkili Arzu Nağıyev dedi. Bildirdi ki, xüsusi plan əsasında bərpa, yenidən qurma işləri bütün təkliflər əlaqələndirmə qərargahına göndərilməlidir. Bəli, səmərəli və operativ təkliflər təbii ki, hazırlanmış həmin quruma, təsdiq olunmuş həmin quruma təqdim edilməlidir. Burada bir sıra peşə sahibləri, arxitekturlardan, eyni zamanda memarlardan, digərlərindən tutmuş bütün hamı öz rəyini verməli və şərh etməlidirlər. Bundan sonra artıq orada hansısa tikinti quraşdırma işlərinin aparılması mütləq şəkildə labüddür. Əsas məsələ cənab prezident də qeyd etdiyi kimi infrastrukturların bərpasıdır. Ora yolların çəkilməsi, o yollar da təbii ki, gələcəkdə inkişaf etmək üçün müvafiq aeroportların, eyni zamanda hava limanlarının yaxınlığında olmalıdır, avtomobil yollarının yaxınlığında olmalıdır. Buna görə də bir mənalı şəkildə orada xaotik hər hansı bir tikintinin aparılması, xaotik bir köçürmənin aparılması qeyri-mümkündür. İşğaldan azad olunan ərazilərdə bərpa yenidən qurma, eyni zamanda iqtisadi inkişafın bərqərar olması sistemli şəkildə həyata keçirilir. İşğal nəticəsində dəyim işləyənin qiymətləndirilməsi həyata keçirilir və xüsusən nəzərə alsaq ki, işğal nəticəsində dəyim işləyən kifayət qədər böyükdür və bununla bağlı Dünya Bankı daxil olmaqla beynəlxalq maliyyə qurumları tərəfindən ziyanın hesablanması mexanizmləri var və bəlkə təcrübələr də göstərir ki, dəyim işləyənin hesablanması və həmin ziyanı vuran ölkədən təzminatın tələb olunması imkanları var. Beynəlxalq hüquq belə bir imkan yaradır. O baxımdan dəyim işləyənin hesablanması və buna uyğun olaraq da Ermənistandan təzminatın tələb edilməsi birinci mərhələdə həyata keçirilən işlər siyasındadır və bu istiqamətdə də fəaliyyətlər davam edir və Cənab Prezidentin tapşırığı ilə dəyim işləyənin hesablanması üçün beynəlxalq ekspertlərin cəlb edilməsi nəzərdə tutulur ki, bu da təbii ki, hesablanmış ziyanına uyğun olaraq həmin prosesin hüquqi baxımdan beynəlxalq səviyyəyə çıxarılması imkan yaradacaq. Şuşa şəhərində erməni tərəfindən həyata keçirilən vandalizm aktları da dünyaya çatdırılmalıdır. Bunun üçün ərazidə mütləq şəkildə qiymətləndirilmə aparılmalıdır. Qiymətləndirilmə işi aparılmalıdır və erməni vandalizmin Şuşa ilə bağlı hansı hərəkətlər etdiyini bütün dünyaya göstərmək lazımdır. Qiymətləndirmənin bütün hər tərəfli təzahürünün nədən ibarət olduğunu dünyaya göstərmək lazımdır. Bundan sonra artıq cənab prezidentin də qeyd etdiyi kimi müvafiq şəkildə hər bir struktura kimə həvalə olunacaqsa, hansı strukturlara həvalə olunacaqsa bu istiqamətdə işlər görüləcəkdir. Əsas məsələ ondadır ki, Şuşamızı biz dünyaya həqiqətən Şuşanın Şuşa olduğu kimi göstərməkdən ibarətdir. Bu istiqamətdə hər bir Azərbaycan vətəndaşı, hər bir peşə sahibi, eyni zamanda hər bir struktur öz işini yüksək səviyyədə görməlidir. İşğaldan azad olunan ərazilərə vətəndaşların qayıdışı üçün işlərin sistemli şəkildə həyata keçirilməsi əsas prioritetlərdən hesab olunur. Millət vəkili Vüqar Bayramovun sözlərinə görə bu istiqamətdə əsaslı işlər mərhələli şəkildə davam etdirilir. Həyata keçirilən işlər sistemlidir, kompleks xarakter daşıyır və nəticə etməyə imkan verəcək ki, məhz sistemli fəaliyyətlər vətəndaşlarımızın məskunlaşmasına və həmin ərazilərdə yeni iş yerlərinin yaradılmasına, məşğulluğun təmin edilməsinə, özəl və xarici sərmayənin cəlb edilməsinə imkan yaratsın. Bu isə çox qısa zamanda intensiv şəkildə kompleks və sistemli həyata keçirilən fəaliyyətlər nəticəsində gülüşün, həyatın yenidən işğaldan azad olunmuş ərazilərimizə qayıtmasını imkan verəcək və Qarabağı yenidən biz gülüşün, həyatın qayıtmasını müşahidə edəcəyik. Qeyd edək ki, işğaldan azad olunan ərazilərin bərpa, yenidən qurulması və vətəndaşların öz dədə-baba yurtlarına qaytarılması dövlətin əsas qarşıya qoyduğu məsələlərdəndir. Bu istiqamətdə intensiv işlər həyata keçirilir.